İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Ucu olan Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında müqəddəs Ramazan ayının bayramının ikinci günündə dualarımla xoş gördük sizləri. Ucu Allah hər birinizin bayramınızı mübarək etsin. Canımız qüdrəti əlində olan Rəbbimiz bu müqəddəs Ramazan bayramını xalqımızın, millətimizin milli, mənəvi dəyərlərlə silahlanmasına mübarək vəsilə edərək, doğma Qarabağ torpaqlarımızın işğaldan tezliklə azad olunması yolunda etdiyimiz bütün duaları əksikləri ilə qəbul eyləsin. Əziz inamsevərlər, bugünkü qonağım hamımızın sevimlisi, dəyərli ilahiyyətçi, alim Hacı Şahin Həsənlidir. Hacı Şahin müəllim, buyurun. Hacı, xoş gəldiniz, şərəf verdiniz, inşallah yaxşısınız. Çox sağ olun. Allah razı olsun, bayramınız mübarək olsun. Çox sağ olun, sizinlə bir yerdə. İnşallah bərabər bu bir ayı başa vururuq. Bir ayın son tamamlamasıdır. Ramazan ayı boyunca bir ay birbaşa canlı efirdə olduq. Və ölkəmizdə milli mənəvi dəyərlərimizin daha da möhkəmlənməsi üçün, ideoloji baxımdan bu xətti həyata keçirməmiz üçün bizə dəstək verdiyinə görə, Space televiziyasına, onun rəhbərliyinə, eləcə də dini qurmuşsa dövlət komitəsinə, sizlərə, dəyərli ekspertlərimizə mən öz təşəkkürümü bildirirəm və bizə zəng edən, hətta zəng edib düşə bilməyib, amma məktub göndərən bu günlərdə Space televiziyasının özünə onlarla bizə təşəkkür məktubu gəlib. Həmin vəfalı inamsevərlərə də öz salam və dualarımı göndərərək təşəkkürlərimi bildirirəm. Ramazan ikinci günündəyik. Necə hiss edirsiniz Ramazanın ikinci günündə özünüzü? Çox gözəl. Bayramın ikinci günündə? Bəli, bayram əhval ruhiyyəsidir, bayram günləridir və fürsətdən istifadə edib bütün Azərbaycan xalqını bayram münasibətlə təbrik edirəm. Sizə də ayrıca təşəkkür edirəm. Bu bir ay ərzində fədakar zəhmətlərinizə görə doğrudan da bir ay hər gün canlı efirdə olmaq. Komanda olaraq bunu etdik, sizdir, bizdir, kamera arxasında oturanlar. Görürəm necə gərgin çalışırsınız və sizə ayrıca təşəkkür bildirirəm. Doğrudan da böyük bir xidmət hesab edirəm. Həqiqətən də xalqa, millətə, azərbaycanlıların milli mənəvi dəyərlərinə, qorunmasına böyük bir töhfədir. Allah razı olsun. Və bu işdə dəstək olan dini qurumlar üçün dövlət komitəsinə, Space televiziyasına minnətdarlığımı bildirirəm. Allah sizə kömək olsun, siz bu ağır yükü çiyninizə götürmüşsünüz. Allah razı olsun. Dünən ağa müəllim dedi ki, bu veriliş ərsiyə gələndə biz niyyətin ali olması doğrudursa, zəfər müjdəsi də sizinlə olacaq. Şükürlər olsun, tək Ramazan aksiyası, Ramazan bayramı gününə qədər, hətta dünən gecə saat 1 tamama qədər bu aksiyanı mən öz ailəmlə bərabər həyata keçirmişəm. Ovqat şirkətinin birbaşa himayəsi ilə biz 1000 haqq sahibini sevindirək aksiyasını biz zəfərlə həyata keçirdik. Mən buna görə də Ovqatın özündən başqa bu xeyirxah aksiya qoşulan xeyirsevər könül dostları oldu onlarla. Vətəninə, dövlətinə, bayrağına və bu bayramı daha çox keçirməyə haqqı olanları sevindirdilər. Canlı efirdən mən onlara ayrıca təşəkkür edirəm. Əslində bayramı biz necə keçirməliyik? Bayram sırf mənasız sevinmək deyil. Sevinmək bir məntiq əsasa söykənməlidir. Fəlsəfi kökləri olmalı, şadlığın və qəmin. O cümlədən də fitr bayramı, doğrudan da dərin mənəvi fəlsəfi köklərə dayanan bir bayramdır. Ramazan bayramı insanın öz amansız düşməni olan istək və meyillərinə, nəfsinə qarşı mübarizədir və bu mübarizədə qələbə çalmasının təntənəsini insan qeyd edir. Doğrudan da izah olunmaz hisslərdir. İnsan
belə deyək, Allah tərəfindən şərəfləndirdiyini hiss eləyir. İnsan Allahın verdiyi nemətlərə layiq olmadığını düşünür və Allahın fəzlindən özünə, rəhmətindən özünə hədiyyələr gözləyir bu günlərdə. Biz doğrudan da böyük bir iş görmədik Allahın nemətləri müqabilində. Özümüzü yenə də borclu hesab edirik, amma Allahın oruç tutanlara verdiyi vədlərə diqqət etdikdə ürəklərimiz ümidlə dolur və arzu edirik ki, Allah bizə də öz istədiyi bəndələrə qismət etdiyi nemətləri bizə Amin. Də nəsib etsin və şübhəsiz ki, bu günlərdə xalqımız üçün dua edirik, Azərbaycan xalqı üçün dua etmək bizim bir vəzifəmizdir. Artıq dilimizin zikrinə çevrilib, işğal altında olan torpaqlarımızın azad olunması üçün və ümumiyyətlə xalqımızın firavanlığı üçün, xoşbəxtliyi üçün bütün dualarımızı Allaha yönəldirik. Təşəkkür edirəm. Bilirəm, çoxlu zəklər var, amma mən sizin şəxsinizə və digər məscidlərdə öndərlik edən imam cəmaatlara ayrıca bir təşəkkür etmək istəyirəm. Şəxsən birbaşa izlədim Qədir gecələrində və bayramla bağlı sizin xütbələrinizi. Bütünlüklə dualarınız sevgili vətənimizin, sevgili vətənimizin vətəndaşları üçün, xalqımızın rifahı üçün, dövlətçiliyimizin bütövlüyü üçün idi. Buna görə də sizin kimi qəbul olunan bir isim sahibinin hər fürsətdə bunu dəyərləndirdiyinizə görə sizə ayrıca təşəkkür etməyi bir vəfa borcu bilirəm. Çünki Rəbbimiz olanı deməyi bizim üçün haqq buyurur. Allah sizdən razı olsun və digər bu kimi din-dövlət münasibətlərinin möhkəmlənməsində layiqincə mücadilə verən bütün şəxslərdən. Xanım redaktor, buyurun. Axşamınız xeyir olsun. Salamlayıq sizi. Bütün Ramazan boyu olduğu kimi bugün də bizim inamsevərlər bizi izləyirlər. İlk tamaşaçımız Səbinə xanım artıq telefon xəttində bizi gözləyir. Buyurun. Amma Səbinə xanımı bir balaca intizarda qoyub sponsorlarımız haqqında məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Ovqat qalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız. Yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat qalbasalarını. Bu qalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Ovqat qalbasalarına. Verilişimizin digər sponsoru Butam çaylarıdır. Sağlam olmaq üçün yediklərimiz qədər içdiklərimizə də diqqət yetirməliyik. Sağlamlığımız üçün faydalı olan çaylardan biri də milli çayımız olan Butam çaylarıdır. Ağız dadınızı Butam çayları ilə dəyişin. Butam çayları təbii çay ləzzəti. Təşəkkür edirik Butam çaylarına. Verilişimizin digər bir sponsoru isə Kərvan El Şirkətlər Qrupudur. 1993-cü ildən fəaliyyətə başlayan Kərvan El Şirkətlər Qrupu Azərbaycanda fəaliyyət göstərən ən iri özəl istehsalat və ticarət müəssisələrindən biridir. 2008-ci ildən etibarən Kərvan El Şirkəti tikinti sahəsində istifadə olunan şüşə məhsullarının istehsalına başladı. Kərvan El Klas Şüşə Zavodunun bütün məhsulları yüksək keyfiyyəti və ekoloji təmizliyi ilə seçilir. Təşəkkür edirik Kərvan El Şirkətlər Qrupuna. Həmçinin Kapsala Pərdə Tül Mərkəzinə də öz minnətdarlığımızı bildiririk. Onu da tamaşaçıların nəzərinə çatdırım ki, inan verilişi bu bir ay müddətində həm Space 104 FM radiosunda, həm də Space televiziyasında yayımlanır. Allah razı olsun xanım redaktor. Bu bir ay boyunca siz, redaktor, digər redaktorumuz, kamera arxasında duranlar, prodüsörümüz, hər kəs layiqincə mücadilə verdiniz və ağzı oruslu sizlər bu mücadilənin önündə olanlardan oldunuz. Ona görə sizə təşəkkür edirəm, sponsorlarımıza təşəkkür edirəm və radio vasitəsilə bizi izləyən dəyərli inamsevərlərə öz hörmət və dualarımı bildirirəm. Sükan arxasında ayrıca bizi izləyən bacı və qardaşlarımızı xətasız və qəzasız ünvanlarına çatmalarını, bayramı ailələri ilə xoşbəxt və xürrəm keçirmələrini Rəbbimdən təvəqqə edirəm. Baş sponsorumuz olan Ovqat haqqında deməyi özümə vəfa borcu bilirəm. Çünki bu bir ay boyunca Ovqat hər gün haqq sahiblərinin sevindirilməsi üçün gərəyi nə idisə ondan artığını etdi. Hətta mən onları çox yordum, haqlarını halal etsinlər. Mən özüm Ovqatın halal məhsullarından qidalanıram və Ovqata etibar edirəm. Dəyərli Hacı Şahin müəllim də, digər yüzlərlə mənəviyyat adamları, bizlər Ovqata etibar edirik. Bu sadəcə bir reklam deyil, haqqı olduğu kimi deməkdir. Bu da boynumun vəzifəsidir, söyləyirəm. Mən özüm bugün bayram süfrəsində ailəmlə bərabər Ovqatın halal məhsullarından yeyərək bol-bol dualar etmişəm. Xeyir duanız varsa, buyurun. Təşəkkür edirəm mən də Ovqata. Bu dediyimiz, bu nəcib işdə adı inamla yanaşı çəkilir artıq Ovqat. Həqiqət belə oldu. Bəli. Ona görə də xüsusi minnətdarlığımı bildirirəm. Allahdan gələcək fəaliyyətlərində də uğurlar arzulayıram.
Allah razı olsun, mükemmel. Bu da Hacı Şahin'in xeyir duası oldu. Xanım redaktor, buyurun. Başımız telefon xəttindədir, eşidir. Buyurun, eşidirik sizi. Alo. Bəli. Allah razı olsun xanım, təşəkkür. Təşəkkür edirik. Təşəkkür. Minnətdarıq xanım, buyurun. Sizə İmam Qasına təşəkkür edirik. Bir ay boyunca bizim maddələrimizdə böyük dəstəyiniz oldu. Çox sağ olun. Bizə şərəfdir xanım, bizim borcumuzdur. Buyurun. Mən düşünürəm, belə bir sual var ki, biz, mən hər bayramda şəhid məzarlarını ziyarət edirəm. Bəli. Dünəncə bir hadisə ilə rastlaşdım və çox üzüldüm. Bəli. Belə ki, mollanın şəhid anasından pul alarkən, belə deyək, sizləri uğrunda canlı fədan edən, fəda edirəm. Şəhid balasından Quran okuduğumuz şahid oldum. Siz şahid oldunuz, elə mi? Xarş edirəm bu barədə bir mövqe bildirərdiniz. Çox-çox da təşəkkür edirəm. Çox sağ olun xanım, təşəkkür edirəm. Təşəkkür edirəm bizə, bizim komandamıza verdiyiniz dəyərə görə, ümumiyyətlə inan proqramına verdiyiniz dəyərə görə, baş sponsorumuza verdiyiniz dəyərə görə sizə təşəkkür edirəm. Amma bayram günündə bu mənim üçün, milyonlar üçün üzücü bir xəbərdir. Əgər belə bir fakt varsa, bu ayıb bir faktdır. Mən inanıram ki, o mollanın heç bir halda Ruhanilər İdarəsinin aidiyyəti yoxdur. Amma yenə də Ruhanilər İdarəsinin səlahiyyətli nümayəndəsi, mənim böyük etimad göstərdiyim Hacı Şahin qardaşımız bu məsələnin köklü cavabını verə bilər. Buyurun. Yəni, qeyd etdiyiniz kimi, bəli, bu insanların ümumiyyətlə hər hansı bir dini ayin icra eləmək səlahiyyətləri yoxdur. Onlar həmişə belə insanlar olub və Qafqaz Müsəlmanları İdarəsində də qeyd etdiyiniz kimi bunun heç bir ağlığı niyə deyirəm, özür istəyirəm, dəfələrlə mətbuatdan izləmişəm ki, hörmətli Şeyx Rüslam Həzrətləri bu şəxslərin Ruhanilər İdarəsinə aidiyyəti olmadığını dəfələrlə bildirib. Bəli, bəli, bu bir mənalıdır, tamamilə düz deyirsiniz, yəni bu ən yüksək səviyyədə də qeyd olunub və bu insanları sadəcə etimad etməmək lazımdır. Bu insanların bizim inancımızdan sui-istifadə etməsinə imkan verməməli və ümumiyyətlə, bu tip hərəkətləri yol verilməsi hesab edirəm. Yəni, şəhid qırmızı xətti, şəhidin ailəsi qırmızı xətti olmalıdır. Ümumiyyətlə, bu tip fəaliyyətlərə heç cür imkan vermək olmaz. Və bunu da inzibatansı yollarla həyata keçirmək çətindir. Bunu əsasən, ideoloji baxımdan proqramımızın elə bizim, sizin bu işinizin ən böyük, önəmli hissəsi həm də xurafatçılıq, mövhumat, saxtakarlıqla mübarizədir. Bu bir prioritet istiqamətdir sizin üçün. Həyatınızın amalıdır, mən bilirəm. Başqa əlbəttə dəyərlərlə yanaşıb, bir də bir istiqamət olaraq mən bunu görmüşəm sizin fəaliyyətinizdə, bu verilişdə də bu var. Və bizim işimiz maarifləndirməkdir. İnsanlar etimad etməmişdən öncə araşdırmalıdır ki, kimə. Çünki mənəvi məsələlər, biz bir həkimə gedəndə onu araşdırırıq ki, o həkimin səlahiyyəti varmı, bizi müalicə etsinə yoxdur. Mənəvi məsələləri də biz gərək elə insanlara həvalə edək ki, onlara inanımız var, onlar o etimadı doğrulda bilərlər. Allah sizin arasında çox mükəmməl bir cavab oldu. Mən ayrıca şəhid doğmalarına, çünki onların əksəriyyət demək olar çoxluqlarını mən tanıyıram, daimi təmasda olduğum üçün, müraciət etmək istəyirəm ki, bu cür dəllalların sizin mübarək o şəhid qanı ilə torpaqlarımızı kübrə etmiş və bizim mühafizəmiz yolunda canını, qanını fəda etmiş doğmalarınızın üzərində o cür dəllalların Quran oxumasına heç bir halda ehtiyac yoxdur. Əksinə, bizlər və o cür insanlar həmin sizin övladlarınızın mübarək ruhundan özümüzə ahirətdə şəfayət diləməliyik. Elə. Çünki sizin övladlarınız Kövsər başında sevgili Peyğəmbərimizin qucaq açdığı Allahın aslanlarıdır. Xanım redaktor, çox sağ olun. Şəhla xanım adlı tamaşaçımız yazır ki, bayramınız mübarək olsun. Bayram. Mən dünən oruç tutmadım, bayram etdim. Etibarlı mənbələrdən verilən məlumatlara baxmayaraq, mədrəsə müəllimi təkidlə tələbələrə Ramazan 30 gündür deyə oruç tutdurdu. Bütün məscidlərdə bayram namazı qılındığı halda mədrəsə müəlliminin bu hərəkətini başa düşmədim. Ramazan 30 gündür deyə tələbələrə oruç tutdurması nə qədər düzgündür? Allah razı olsun. Hacı Şahin müəllim, mən xanım redaktora, admin mənə demişdi, şəxsən dedim ki, bu sualı oxusun. Yəni, mübarək gündə deyirəm ki, verilişimizin nə qədər obyektiv olduğunun dəlili olaraq. Çünki admin mənə dedi və mən də o sualı oxudum. Belə bir faktın olması gün ərzində mənə dəfələrlə zənglər özümə də gəlmişdi və bunu da oxunmasını zəruri saydım. Kimlərdir bu ölkəmizdə birlik və bərabərliyimizi, vəhdətimizi zədələmək üçün kimlərinsə emisarlığını edirlər?
Biz dünyəvi ölkə olsaq da ölkəmizdə dəfələrlə demişik və bunu deməkdən özümüzü də xoşbəxt sayırıq ki, ölkəmizdə dini dəyərlərin təsbiki Azərbaycan dövlətidir. Və Ruhanilər İdarəsinin, Qazilər Şurasının, elmi baxımdan da Elmlər Akademiyasının Şamaxı Rəsədxanası ilə birgə hazırladığı bir bəyannamə oldu. Və hər kəs də Ramazan bayramının vaxtını, saatını, cəmaatla qılınacaq namazların hətta yerlərini, belə ünvanlarını Allah razı olsun elan edildi. Siz rəsmisiniz, yəni Ruhanilər İdarəsinin səlahiyyətlisi olaraq. Buyurun. Əslində nə baş verir? Məlum olduğu kimi Ramazan ayı ya 29 ya 30 gün ola bilər. Ayın hərəkəti ilə, ayın görünməsi ilə bağlı olan bir məsələdir və Azərbaycan ərazisində deməli ayın 14-ü gecə ayın teleskopla cihazlar 20, vasitəsilə 24-dür, yəni neçə idi görünməsi bəli. Cihazlar vasitəsilə görünməsi mümkün idi və Şamaxı Rəsədxanası da bu müşahidələri apardı və çəkib hətta yaydılar. Bəli, bəli, onun rəyinə əsasən də Qafqaz Müsəlmanları İdarəsi bu fikri bəyan elədi və Azərbaycanda əlbəttə ki bayram namazları üçün müəyyən bir vaxtlar təyin edildi bütün məscidlər elan olundu və məscidlər də bunu icra etdilər. Dövlət tərəfindən də 2 gün bayram elədir, qeyd olunur. Bu da elə həmin o fərqləri nəzərə almaq üçündür. 15-16-sı qeyd olunur. Bu birlik və bərabərliyi qorumaq, qorumaq üçündür, bəli. Və kimlərsə hansısa görüşlərə əsaslanıb bugün... Amma özür istəyirəm, dönə-dönə özür istəyirəm, deyir ki, mədrəsənin müəlliməsi, mədrəsə harada fəaliyyət göstərir? Bəli, bəli. Kimlərsə əgər şəxsi, dövlət bu məsələdə inanclı insanların işinə qarışmır, kimsə tutaq ki, şəxsi şəkildə, şəxsi qaydada, əlbəttə, hansısa bir əməli necə edirsə, bu heç kəs. Amma məscidlər üçün vahid azan cədvəli, məscidlər üçün vahid bəli, namaz cədvəli, bayram günləri ki müəyyən edilir, bu bütün məscidlər bunu icra edirlər. Yəni elə bir məscid mən eşitmədim ki olsun. Amma ayrı-ayrı şəxslər əgər şəxsi görüşlərində müəyyən bir dəlillərə istinad edib özləri hansısa gün oruc tutur, yatır, biz buna normal baxırıq. Biz buna normal baxırıq, amma ki bunu sizin də qeyd etdiniz kimi, yəni bir məsciddə icra olunması və yaxud da hansısa bir ümumidə bir qərar şəklində edilməsi bunu düzgün hesab edir. Yol verilməzdir. Bəli. Niyə söyləyirəm? Çünki əsrlərdir ki Azərbaycanda birlik və bərabərliyimizin, qardaşlığımızın mühafizəsi üçün gerçək mənəviyyat adamlarının misilsiz xidmətləri var və bir sevindirici uğurumuz da ondan ibarətdir ki, Azərbaycan dövləti özü milli mənəvi dəyərlərimizin mühafizəsi üçün layiqincə mücadilə aparır və dini qurumlar işlə Dövlət Komitəsinin nəzdində Cənab Prezident tərəfindən yaradılan mənəvi dəyərlər fondu, mənəvi dəyərlərin mühafizəsi fondu özü bunun əyanı sübutudur. Və Ruhanilər İdarəsi ilə dini qurumlar işlə Dövlət Komitəsinin hər Ramazan boyunca sistemli şəkildə, vahid bir şəkildə, hətta nəzarət baxımından da o birliyin, o vəhdətin qorunması üçün böyük olduğundan artıq layiqincə mücadilə aparlar. Amma yenə də nə edək ki, hər Ramazanda biriləri, qardaş sən özün bilərsən, bac özün bilərsən, niyə telefonunla, mesajla insanlara atıb insanların dini duyğularını istismar edirsən, onların tutduğu 29 gün, 30 gün oruca şübhə hissi yaradırsan. Ona görə bu cür insanlara... Bunu mən əlavə edim, ümumiyyətlə, bu tip məsələlərdə qarşılıqlı ittihamlar yol verilməzdir. Sən ta ki, neçə gün oruç tutmusansa, qarşı tərəfi təhqir etməli deyilsən. Hər bir insana aiddir, hər bir qrupa aiddir. Yəni, burada aqressiv yanaşmaq, sən niyə belə etdin, sən niyə belə eləmədin, ya siz orucunuzu... Səninki batildir. Orucunuzu pozdursun, günah etdiniz və yaxud bu məsələlər qarşılıqlı olaraq, yəni ittihamlar yol verilməzdir. Ümumi qaydalar müəyyən edilir. Fərdi baxımdan isə biz heç kimin işinə müdaxilə edə bilməri. Bəzi insanlar, çünki orada görüşlərdə fərq nədən ibarətdir? Cihazla ayın görünməklə, adi gözlə görmə, buna biz müdaxilə edə bilmərik. Onu sosial şəbəkədə istimailəşdirmək və bunu təfriqə alınla gətirmək vətənə, dövlətə, dinə, özünə xəyanətdir. Minnətdarım, xanım redaktor. Çox sağ olun. Qısa reklam fasiləmiz var. Az sonra davam edəcək. Minnətdarım. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.
Bəli, xanım redaktor. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizə Ovqat kalbasalarının baş sponsorluğu ilə baxırsınız. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizə ancaq və ancaq Ovqat verə bilər. Sizin Ovqatınız. Yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat kalbasalarına. Bu kalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Ovqat kalbasalarına. Verilişimizin digər sponsoru Butam çaylarıdır. Sağlam olmaq üçün yediklərimiz qədər içdiklərimizə də diqqət yetirməliyik. Sağlam olmaq üçün faydalı olan çaylardan biri də milli çayımız olan Butam çaylarıdır. Ağız dadınızı Butam çayları ilə dəyişin. Butam çayları təbii çay ləzzəti. Təşəkkür edirik Butam çaylarına. Verilişimizin digər sponsoru isə Karvan El Şirkətlər Qrupudur. 1993-cü ildən fəaliyyətə başlayan Karvan El Şirkətlər Qrupu Azərbaycanda fəaliyyət göstərən ən iri özəl istehsalat və ticarət məsələlərindən biridir. 2008-ci ildən etibarən Karvan El tikinti şirkəti sahəsində istifadə olunan şüşə məhsullarının istehsalına başladı. Karvan El klass şüşə zavodunun bütün məhsulları yüksək keyfiyyəti və ekoloji təmizliyi ilə seçilir. Təşəkkür edirik Karvan El Şirkətlər Qrupuna. Həmçinin Kapsula Pərdə Tül Mərkəzinə də öz minnətdarlığımızı bildiririk. Tamaşaçıların isə nəzərinə çatdırım ki, hal-hazırda inan verilişini həm televiziyada, Space televiziyasında, həm də Space 104 FM radiosunda canlı olaraq izləyə bilərik. Allah razı olsun, buyurun xanım redaktor. Keçid alaq tamaşaçı suallarına Gültaç xanım telefon xəttində gözləyir, eşidək sualını. Buyurun. Buyurun Gültaç xanım. Salam, axşamınız xeyir. Axşamınız xeyir xanım. Hər kəs müqəddəs Ramazan bayramı münasibətilə təbrik edirəm. Minnətdarım xanım, Allah razı olsun. Sağ olun, mən çox sağ olun. Sualım belədir, Ramazan ayı başlayandan oruç tuturam, ancaq maddi imkanım, yəni zəif olduğuna görə və zəkatımı çıxara bilmədim. Bəli. Yəni bu əməlim düzgündürmü? Allah oruç namazınızı qəbul etsin, Allah qəlbinizi fərəhlə doldursun və sizin də bayramınızı ailəcə dualarımızla təbrik edirik. Sual eşitdiniz Azşan müəllim. Mən təbrik edirəm və qeyd etmək istəyirəm. Yüzləri düşündürən bir sualdır. İmkanı olmayan insanlara fitrə zəkatı vermək vacib deyil. Ona görə də əgər bizim tamaşaçımız oruç tutubsa və fitrə zəkatı ödəməyə imkanı yoxdursa, bu narahatçılıq hissi keçirməsin, onun orucu öz qaydasındadır, yerindədir və ondan fitrə verməkdə tələb olunmur. Dinimiz yalnız bacardığımız işləri bizdən istəyib. Yəni, Allah daşıya bilməyəcəyiniz yükü sizə yükləməz. Zorluğa salmaz. Bəli, bu Quranın ayələridir, Quranın məntiqidir. Buna görə də bir insan bacarmadığı işi, görə bilmədiyi bir işi, üzürlü səbəblərdən, yəni maddi imkan olmadığına görə, ödəyə bilmədiyi fitrə zəkatına görə məsuliyyət daşımır. Ona görə onun fitrə verməməsi, fitrə zəkatı ödəməməsi heç bir qəbahətli bir iş deyil. Allah sizdən razı olsun, Azşan müəllim. Dünən biz belə şəxsən mən özüm çağırış etdim bayram günündəki müqəddəs Ramazan bayramı günləri ölkəmizdəki. Maşallah, şükürlər olsun, əlhəmdülillah, Allah daha da bol etsin. Yüzlərlə Allahını, Peyğəmbərini tanıyan, amma ibadət eləməyən, zəngin soydaşlarımız var, insanlarımız var. Öz mal və mülkləri hesabına bu günləri bayram edə bilərlər. Fəqir füqara ilə, eləcə də şəhid və qazi ailələrini ziyarət etməklə şükürlər olsun. Dünəndən mənim özümə onlarla insanlar zəng edərək bunu hansı formada həyata keçirmək istəyirlər. Təbii ki, mən yollarını onlara deyirəm və onlar da özləri öz ətrafında tanıdıqları şəhid ailələrinin qapılarını açırlar. Tanıdıqları imkansız adamların qapısını döyərək bayramlaşma aksiyasına, bir sosial yardımlaşma aksiyasına çevirmək düşünürəm ki, mümkündür və buna da nail olmuşuq, belə deyək, mümkündür. Mən çox istəyirəm ki, siz də bugün nüfuzlu bir ilahiyyatçısınız, sizə inanan yüzlərlə, minlərlə iman adamları var. Bu bayram fürsəti artıq bitmək üzrədir. Siz bir daha çağırış edəsiniz ki, bu bayramı insanlar, zəngin insanlar öz mal və mülkü hesabı ilə ibadət halına gətirə bilsinlər və növbəti Ramazanın xeyrisi ilə keçirmək və bayramı qarşılamağın qarantiyasını aləmlərə nizamla idarə edən Rəbbimizdən ala bilsinlər. Öz mal və mülk və pulları hesabına hətta. Məncə bu təhlükəli ifadə deyildir. Bəli, buyurun. Tamamilə haqlısınız. Allah
Qurani-Kərimdə qeyd olunur ki, Allah insan möminlərin canlarının və mallarının müştərisidir. Yəni onları cənnət qiymətinə alır. Nə gözəl. Yəni insan öz malını, sərvətini, imkanı çatdığı qədər Allah yolunda imkansız insanlara sərf edirsə, bu onunla heç nə itirmir, əksinə qazanır. Bu təkcə mənəvi qazanc deyil, axirət qazancı deyil. Həm dünyada insanın qəlbində bir sevinc, məmnunluq hissi olur. Başqasına yardım edir. Malının bərəkəti artır. Bəli, həm də ki, maddi baxımdan da bəli, malın bərəkəti artır və ümumiyyətlə insanın dəyəri bunlarla ölçülür, insanın qiyməti bunlarla ölçülür. İnsanda həmdərdlik xüsusiyyəti varsa, bu müsbət bir xüsusiyyətdir. Yəni, bir insan dərdləri ilə tanınır, nəyin dərdini çəkir. Bax, bu mühüm bir meyyardır insanlara qiymət verməkdir. Kiminsə mənəvi portretini çizmək istəyirsə, onun dərdləri ilə tanış olmalıyıq ki, kimlərin nəyin dərdini çəkir. O cümlədən də fitrə zəkatı və sizin dediyiniz o dəvətə, bəli, o dəvətə, o çağırışa müsbət cavab verən insanlar öz böyüklüklərini göstərirlər. Çünki insan bir seyidin, bir dəyərli insanın dəvəti ilə bir şəhid ailəsinə, bir yoxsul insanlara baş çəkirsə, onun mənəvi baxımdan yetkinliyindən xəbər verir və yaxud da ən azı mənəvi yetkinliyə doğru aparan bir yoldur, kamilliyə doğru aparan bir yoldur. Bizim dinimiz heç bir vəzlə namaza, oruca qapılıb insanları unutmağı tövsiyə etmir, bundan çəkindirir. Fərdi ibadət, namaz, oruc, dua ictimai məsuliyyətdən insanı azad etmir. Əksinə, ictimai məsuliyyətini dərk eləməyə sövq edir və başqa insanlara kömək etmək üçün bir stimul verir insana. Allah sizdən razı olsun, ictimai məsuliyyəti dərk ediniz. İki gün bundan öncə bizim ailəmiz, sizin bacınız Fəxri Xiyabanda biz deyirlər, demək olar, tez-tez gedirik və bu arada da xüsus olaraq mən dəvət edirəm və çağırış edirəm bütün insanlarımızı ki, bayramlaşma aksiyalarında yaxınlıqdakı şəhid doğmalarını ziyarət edin, şəhid məzarlarını ziyarət edin. Mən çox duyğulandım, orada bir şəhid anası bizi tanıyır, qayıdıb ki, və Sadıq xanım, sizin də burada şəhid doğmanız yatır. Bazınız isə belə cavab verir ki, burada bəli yatır, bütün bu gördüyünüz şəhidlər mənim qardaşlarımdır. Yəni biz bu məsələdə bir dərd həmrəyliyi, o şəhid anası hönkürərək ona sarılır və görün o hansı hissləri yaşayır. O tək olmadığını, onun övlad dağına, övlad faciəsinə və uğrunda şəhadət kəfəni geyinərək torpağa gömülən övladının tək ağrısı, acısı onun deyil. Bax, bunu əyanı gördükdə görün onun qəlbi nə qədər fərəhlə dolur və vətənin, dövlətin, bayrağın varlığı uğrunda şəhadət zirvəsinə ucalanların nə qədər duaçıları var. O baxımdan da bu bayram günlərində mən çox istəyərəm ki, Azşan müəllim, insanlarımız daha çox şəhid doğmalarını ziyarət etsinlər, şəhid məzarlarını ziyarət etsinlər. O bayram günündə nə qədər mən müşahidə edirəm ki, yüzlərlə şəhid anaları, doğmaları məzar başına gedirlər. Daha gözəl olmazmı? Onlar orada getdikdə tək Fatihə ilə deyil. Onlar görsünlər ki, orada Hacı Şahin var, Seyid Camal var, başqaları var. Ona görə daha çox cəmiyyətin, toplumun da qəbul olunan aynalarının bu mübarək və müqəddəs günlərdə məncə o ziyarətlərdə olunması əfsəldir, qəbul olunandır. Bayram xütbəsində söylədim mən onu. Mən dinlədim, ona görə məhz bunu sizə söyləyirəm. Məhz şəhidlərin məzarının ziyarət olunmasına dəvət etdim insanlar. Bizdə belə bir ənənə var, hər bir insan öz dünyadan köçən insanlarını ziyarət edir. Bundan sonra bunu da bir ənənəyə çevirmək lazımdır. Mənim çalışdığım odur. Bəli, mən anladım nəyə demək istəyirsiniz. Bizim öz dünyadan köçmüş insanlarımızın məzarı ilə yanaşamız şəhidlər xiyabanına axın edək, şəhid məzarlarını ziyarət edək və bir yaxşı bir söz dediniz, həmişə bu söz işlədirik, şəhidliyi zirvəsinə ucalmaq. Şəhid məzarının ziyarəti insanı zirvəyə yönəldir. İnsan yuxarı ucalara baxır. Şəhidləri hörmətlə anmaq ilk növbədə bizim özümüzə lazımdır. Çünki şəhid zirvəni fəth etmiş insandır və zirvəyə can atmaq üçün gerək ona yönələsən, ona diqqət edəsən. Şəhidlər bizi yuxarı aparır, başqa aləmlərə aparır. Yəni, şəhidlər bizi kamilliyə istiqamətləndirir və bunu dəfələrlə biz demişik,
biz burada şəhidlikdən danışanda heç də insanlara məqsədsiz ölüm aşılamırıq. Biz heç zaman mənasız, məqsədsiz ölümü təbliğ etməmişik. Bir dəyər anladın. Bəli, insan həyatının dəyərini bilməlidir. Əksinə, dəyərlə yaşayan insan, həyatını dəyərli şəkildə sürdürə bilən insan şəhidlik zirvəsinə ucala bilir. Ona görə də öz həyatına dəyər verməyən, həyatını qiymətsiz, dəyərsiz yaşayan insanlara şəhidlik zirvəsi də qismət olmur. Çünki ölüm həyatın məntiqi sonluğu. Təşəkkür edirəm. Biz sadəcə haqq sahiblərini ziyarət etmək imandandır. Prinsipi ilə silahlandığımız üçün mənəvəm çağırış edirik. Və bu arada dini qurmuşsa dövlət komitəsinin siz şəhadət filminə baxmışsınız. Bəli, baxmışam. Orada, bax, bu bayram gündə bunu xüsusi olaraq deməli ki, Allah razı olsun senarın müəllifindən, komitənin özündən. Orada iki tərəf var. Haqq sahibi olmayan, haqq sahibi olan. Bəli, bəli. Mən sadəcə olaraq haqq sahibi olan haqqında demək istəyirəm ki, onun atası deyir ki, mənim oğlum deyir şəhadətə qovuşduqdan sonra küçədə, hər yerdə, mən gedəndə hər kəs mənə təzim edir. Hər kəs mənə şəhid filan kəsin atası deyir. Biz bunu anlatmaq istəyirik. Bəli, bəli, bəli. Qarabağın bütövlüyü üçün, vətənimizin varlığı üçün, bizim ideoloji baxımdan istəyimiz və arzumuz bəli, budur. Bəli. Allah razı olsun. Şəhadət filminə istinad etdiniz, doğrudan da orada şəhadət, şəhidlik məfhumunun istismar edilməsinin qarşısı alınmış. O da var, da, mən ona getmədim. Bəli, bəli, onu yaxşı vurğuladınız ki, şəhidlik haqda danışanda insanlar şəhidliyin nə olduğunu anlayır və kimlərinsə onların o şəhidlik istəyindən sui-istifadə etməsi imkanı. İyini duyğularının istismarını həm də yol verməməsi üçün bu şübhəsiz. Film həqiqətən də mükəmməl bir filmdir. Bəli, bəli. Xanım redaktor. Ömər Əlioğlu adlı tamaşaçımız yazır ki, bayramınız mübarək olsun. Allah Ramazan ayında qeyri-vacib səbəbdən tutaq ki, gəzmək üçün səfərə çıxan adam kəfarə verməlidir mi? Allah razı olsun, səfəri hər zaman uğurlu olsun. Buyurun. Ramazan ayında yəni planlaşdırılmış ya qeyri, hər hansı bir səfər olubsa, zərurət olmayıbsa da o kəfarə verməməlidir. Yəni, vacib deyil zərurət üzündən səfərə getsin. İnsan elə gəzmək səfərinə də getsə, o tutmadığı günlərin qarşılığı olaraq bir gün oruç tutacaq. Ona görə kəffarə düşmür. Amma burada bir məsələ var ki, Ramazan ayının fəzilətini qəza orucu verməyəcək. Nə qədər də qəza orucu tutsaq da, Ramazan ayının orucunun heç bir anının fəzilətini... O ilahi eşqin şərbətidir. Bəli, o Ramazan ayı ilahi ziyafətdir, tamamilə aqlıdır. Və onu tərk edib qəza tutsaq, bizə günah yazılmır və kəffarə də yoxdur. Bir günün əvəzində bir gün tutacaq. Amma heç bir vəzlə, heç bir şəkildə biz Ramazan ayının o fəzilətini əldə edə bilməyəcək. Bax, gözəl bir nöqtəyə toxundunuz. Həqiqətən də Ramazanda açılan süfrələr ilahi bir ziyafətdir. Təbii ki, insan irfani aləmi ilə, mənəvi həyatının dirçəlişi ilə və nəfsinin tərbiyəsi ilə o süfrəyə dəvət olunduqda mübarək vəsilə var. Hacı Şahin açsınsa, içəm ola süfrəyə, mən açım, kimsə bilir, o təbidir. Amma bu süfrənin ilahidən bir rəhmət olduğunu və onun süfrəsində olduğunun insan fərqində olur. Amma əgər insan nəfsini tərbiyə edə bilməyibsə, daxilən onsuz da onu hiss edə bilir və bu süfrəyə layiq deyildiyini anlaya bilir. Bax, onda fəsad baş verir. Çünki bu artıq vərdiş anına gəlmirsə, Ramazan orucu, məncə gələcəkdə növbəti Ramazana qədər insanın gündəlik həyatına transfer elədiyi pislikləri özündən uzaqlaşdıra bilmir. Bax, onda məncə artıq orucun batilinə bir zəmin yaradırıq. Doğrudurmu? Bəli, oruc ümumiyyətlə din inanc səmimiyyəti sevir və insan inancı səmimi yaşamalıdır. Din özü səmimiyyətdir. Bugün qeyri-səmimi insanların təəssüf ki, inanclar içində sayı demirəm çoxdur, amma var. Var. Bəyən sayda belə insanlar var. Bəzən hansısa bir inancsız insan öz inancsızlığında daha səmimidir bəzi inanclılardan. Bu maraqlı bir məsələdir. Əlbəttə, bunu hamıya aid etmirəm. Belələri də var və inancda qeyri-səmimi olmaq. Mən demirəm, məsum olmalıyıq. Hamımızın günahlarımız ola bilər. Elədir. Amma bir də var ki, din pərdəsinə bürünüb, din libasına bürünüb, sui-istifadə etmək, etimad qazanmaq, belə bu şəkildə olarsa bu ciddi bir fəsadlara yol açır. Ona görə də bəli, biz günahkar ola bilərik, hər bir insan büdürür, Allaha sarı dönür. Biz hər bir səhvə görə insanı qeyri-səmimilikdə ittiham edə bilmərik. Əsla. Amma sizin qeyd etdiyiniz məsələ incə bir məsələdir ki, bunu könülsüz edib, kiməsə görə ediriksə, sonra ondan uzaqlaşacağıq və sonra da dini təmsil, dinin dindarlıq, inanc adını üzərimizə götürdükdən sonra bu hərəkətlərə yol verdiyimiz zaman dinə də ləkə gəlir və özümüzə də, öz şəxsiyyətimiz də ləkələnir. Çünki insanlar bəzən, bilirəm, indi sual da var, insanlar dinin aynası olaraq qəbul edir,
cəmiyyətdə, toplumda, mən hər zaman belə ifadə edirəm, bir dəfəndə bir köşə yazım vardı ki, Azərbaycanın dini mühitinə o qədər dırnaq arası din alimləri pərçimlənib ki, biz bugün Azərbaycanın dini mühitində mənəvi saflıqla mücadilə verən insanları göstərmək istəyəndə ki, bu o deyil. İnsanlar sanki onun da o materialdan, materiala məxsus olduğunu istəyirlə bizə bildirməyə çalışırlar. Təbii ki, burada qul haqqı da var. Amma hər kəs dinimizin gətirdiyi qaydalara görə, İslamın təməl prinsiplərinə görə, hər kəs öz günahının daşıyıcısıdır. Və axirətdə də bir kimsə, bir kimsənin əvəzinə mütləq hesab verməyəcəkdir. Xanım redaktor. Çox sağ olun. Aydın adlı tamaşaçımız yazır. Çox dəyərli Seyid Cəmal müəllim və Hacı Şahin müəllim. Bir həftə əvvəl ehtiyacı olan xəstə bir uşağa fitrə olaraq pul verdim. Bu əməlimi düzgün hesab eləmək olarmı? Allah razı olsun. Çoxlu sayda həqiqətən də. Çox sağ olun xanım redaktor. Yaxşı ki, bunu oxudunuz. Çoxlu sayda insanlar var ki, fitrə zəkatını xəstə olanlara bayramdan 3 gün, 5 gün öncə veriblər. Mən bilmirəm, yanlış demişəm, yoxsa yox, mən deyirəm, bu sədəqədir artıq və yaxud da ki, bir yardımdır. Buyurun, siz doğru söyləyin. Bəli, sədəqə və yardımdır. Fitrə zəkatı ancaq bayram axşamı ayrıla bilər. Ondan öncə fitrə niyyəti ilə biz heç kəsə yardım edə bilmərik. İndi bir insan tutaq ki, 3-4 gün əvvəl ayırıb və yardım edib. Bugün fitrə zəkatı ödəməyə onun imkanı yoxsun, bir qəbahət yox, günah deyil. O artıq onu bir sədəqə kimi, yardım kimi verib. Bugün, amma imkanı varsa ondan əlavə yenə də fitrə zəkatını ayırmalıdır. Çünki fitrə zəkatı məhz bayram axşamı ayrılmalıdır. Bayram gün ərzində verilməsi daha yaxşıdır. Geciksə də sonra, yubansa sonra verə bilər. Amma bu bir bayram hədiyyəsidir deyə. Məhz bayram gecəsi verilməsi lazım. Onun da süfrə açması. Süfrə açması üçün və s. Əvvəlcən də tutaq ki, biz deyə bilərik ki, o saxlayacaq o. Amma biz hər halda onu dinimizin hökmünə uyğun şəkildə bayram axşamı verməliyik. Bir daha deyirəm, kimsə tez veribsə və bugün ödəmə imkanı yoxdursa, narahat olmasın. Ona yenə də savab yazılıb. Yardım, yəni heç şübhəsiz ki, hesablanır Allah qatında. Amma imkanın varsa yenidən fitrə zəkatını ödəsin. Allah razı olsun. Həm də insanlarımız daha çox fəqir, imkanlı fərqi yoxdur. Daha çox köklənirlər ki, elə ancaq fitrə zəkatı tamam, günündə bunları etsinlər. Mən buna da normal baxmıram. Niyə normal baxmıram? Çünki aləmləri nizamla idarə edən, zülmət qaranlıqları allı şəfəqin nuruna qərq edən, gecikən bizi öldürən, sübhün erkənində namazsız, itayətsiz, ibadətsiz belə oyadan, şəxsim adına demirəm, inanslar adına demirəm, bir yoxdan var edən var. Nə gözəldir, baxırsan mışıl-mışıl, keçirsən yan otağa, görürsən balaca körpənin o tər qoxuyan üzündə nöftükdə bir şirinlik gəlir. Allah övladı olmayanlara bu bayram hörmətinə övlad ehsan etsin. Və sən niyə sənə yoxdan var edənə, onun rizasına, onun razılığına layiq olmaq üçün elə tək fitrə zəkatı günümünü gözləyirsən? Olmaz mı aya əgər 5 min, 10 min, 20 min, 3 min pul qazanırsansa, ya Rəbbim, sən xəbərdar ol. Heç evdə xanımın belə bilmədən, mən hər ay, bax bu puldan 50 manat, 100 manat fəqirin imkansızın haqqı olaraq çıxacağam. Xəbərdar ol, ey Rəbbim, mən bunu etdim. Bəlkə onda malın bərəkəti daha da artacaq. Bəlkə gələcəkdə övladlarımıza gələ biləcək qəza və bəla və müsibətlərə bir qalxan olacaq o sədəqə. Bununla bağlı danışın, vaxtımız az qalsa da. Lazımlı mövzuya toxunuşuz. Doğrudan da bəzi insanlar var ki, yalnız fitrə zəkatı vacib, fərz olan ibadətlərlə kifayətlənir bu məsələlərlə bağlı. Əslində, fitrə zəkatı biz ona görə vacib edilib ki, bizdə bu əhval ruhiyə yaransın. Yəni, xeyriyyəçilik ruhiyyəsi yaransın. Bu bayram ovqatı yaransın. Bəli, bizdə başqa aylarda da yardım etməyə, sövq etmək üçün. Axı, Allah hər gün bizə vacib hökm kimi fitrə verməyi vacib edə bilməz. Allah ildə bir dəfə bunu etməklə, qurban bayramında qurban bir gün etməklə bunu istəyir ki, biz həyatımıza transfer edək, siz qeyd etdiyiniz kimi. Və bizim həyatımızda hər gün bu proses olsun, imkanımız çatan qədər. Və inanın mənə, imkanı çatan adam yardım edirsə, heç kim yardım etməyinə görə kasıblamayıb, imkansız olmayıb. Çünki bu xəzinənin sahibi Allahdırsa və öz buyurduğuna əsasən onun bəndələrinə, onun qullarına, onlara dəstək veririksə, əslində Allah da sonsuz xəzinəsindən bizə nemət əta eləyər və hədis var ki, Allah buyurur ki, xalq, insanlar mənim ailəmdir. Elədir. Görün, necə doğma hesab edir. Hər sən ki, Allahın ailəsi olmaz, amma bu yaxınlığı bildirmək üçün insanlar mənim ailəmdir və kim onlara daha çox xidmət edir, o mənə daha yaxındır. Ona görə də bu əhval ruhiyyədə olaq, qorxmayaq kasıblamaqdan. Əksinə təcrübə edə bilərsiniz, yardımlaşma ilə
yardım etməklə insan daha da zənginləşir və birdən də problemi çıxırsa, məsələn, bəzi insanlar var, əl tutur və sonradan da hansısa bir maddi sıxıntı yaşayırsa, bunu onunla əlaqələndirməsin, başqa səbəb axtarsın, səbəbi nəsə başqa bir şeydir. Amma təqdir ilahiyə boyun əyənlər heç vaxt əndişələnməzlər. Xərcləməyə görə azalmayıb yəni, elədir. Sadəcə səbəbi başqa bir günahdır, hansısa bir yaxud da imtihan olaraq. Bəlkə də kəffarədir. Təşəkkür edirəm. Xanım redaktor. Çox sağ olun, bizə ayrılan zaman bitdi, artıq sağolaşmalıdır. Allah razı olsun xanım redaktor. Mən ayrıca kamera arxasında oturan qardaşlarımıza, redaktorlarımıza, işıqçımıza, hər bir kəsə, prodüserlarımıza, Space televiziyasına, Space televiziyasının rəhbərliyinə, şəxsən Vaqif müəllimə təşəkkür edirəm ki, bu bir ay boyunca birbaşa bizim canlı efirimiz üçün mücadilədə tarix yazdılar. Allah sizin hər birinizin savabınıza yazsın. Amin. Allah fürsət versin ki, növbəti Ramazanı da bu ilahi eşqin şərbətini içərək, bu cür həyata keçirək. Sizə təşəkkür edirəm. Olun, Allah sizdən razı olsun. Yenə də gəldiniz bu son rekordda Ramazanın bugünkü bayramının günündə. Bizlərlə bir arada oldunuz. Ramazanın fəzilətlərini, İslamın doğru həqiqətlərini xalqımıza çatdıra bildiniz. Minnətdaram sizə. Allah sizi hər zaman sevsin, sevindirsin. Əziz inam sevərlər, əziz xalqımız. Uca Allah hər birinizin bayramını mübarək etsin. Rəbbim bu bayramda edilən dualara, Ramazan boyunca Allahdan istiğfar və pıçıltılarla, yalvarışlarla edilən dualara xatir xalqımızın, dövlətimizin rifahını daha da möhkəmlətsin. Millətimizin və dövlətimizin düşmənlərinə bir an olsa belə Rəbbimiz fürsət verməsin. Qarabağa doğru yollarımızı Rəbbim tezliklə açıq etsin. Allah-u Teala xalqımızı azad və firavan etsin. Əziz dinam sevərlər, inşallah cümə günü saat 18:30-da Allahın sayəsində sizlərlə görüşmək dualarımla ayrılıram. Allaha əmanət olun. Uca və qadir Rəbbimiz canımız, can, Azərbaycanımızı qorusun. Amin. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.